İdman sağlamlıqdır deyiblər. Lakin bəzi gənclər və uşaqlar məşqçi rəyi olmadan idman edirlər. Sonda isə təhlükə ilə üz-üzə qalırlar. Çox vaxt məşqsiz, müəllimsiz məşq eləmişəm və ona görə də bəzən zədələnmələr baş verə bilir. Məsəl üçün, mən yerdən ağrı qaldıranda ondan sonra belimdə biraz ağırlıq düşdü və belimdə bir neçə gün sonra ağırlıqlar hiss elədim. Buna görə də mən düşünürəm ki, müəllimlə məşq eləmək, müəllimsiz məşq eləməkdən biraz daha avantajlı ola bilər. Mən bir dəfə biləyimi əzmişdim, məşqsiz məşq olanda. Bu alətlərdən istifadə elədiyimiz, bunlar olsun, fərq olmasın. Fərqi yoxdur. Çünki məşqdə hər şeydə məncə daha yaxşı bilər. Biz işləfə idmana gələndə, çünki bilmirik, hansı hərəkədə nə qaydada işləməliyik. Bunu məşqçi bilirdi, ona görə ki, məşqçi burada doğrudur. Yəqin ki, siz də tez-tez mən özümün müəllimiyəm, mənim məşqçiyə ehtiyacım yoxdur kimi kəlmələrə rast gəlirsiniz. Təəssüf ki, bugün gənclərin və yeniyetmələrin əksəriyyəti məhz belə düşünür. Halbuki, məşqçilər hər zaman idmanın faydalarından danışarkən səhv edilən hərəkətlərin də nə qədər təhlükəli olduğunu bildirirlər. Verilə biləcək ən böyük səhvlərdən biri biləklərimizi aşağı qatdalayaraq etmiş oluruq. Bu şəkildə edərkən biləklərimizə daha çox səhv trayektoriya vermiş oluruq. Hərəkəti düzgün icra etmə qaydası isə biləklərimizi düz vəziyyətdə yuxarı qaldırıb və bükərək işləməkdir. İşləyərkən ödümüzü önə doğru əymək məsləhət deyil. Bu şəkildə işləyərkən belimizə artıq bir yük vermiş oluruq. Düzgün işləmə qaydası belimizə yükü verməmək məqsədi ilə sinəmizi öndə saxlayıb, belimizi dik şəkildə və qollar önə verərək stabil qaydada işləyərik və işləyərkən qaldırarkən nəfəsi vermiş oluruq. İdman hərəkətləri çoxdur. Onlara yalnız peşəkar məşqçilərin göstərişi ilə əməl etməliyik. Xüsusilə də kürəyin inkişafı üçün lazım olan hərəkətləri. Gənclər, yeniyetmələr və böyüklər arasında belə biləcəyən böyük səhvlərdən biri də hərəkəti icra edərkən arxaya doğru yaslanmalardır və bu da bel onurğa problemlərinə gətirib çıxara da bilir. Mütəxəssislər bildirir ki, məşqə başlamazdan öncə mütləq həkimə müraciət etmək lazımdır. Əgər şəxsdə skalyoz və yaxud kifoz müşahidə olunarsa, vertebroloqun müayinə və müalicəsindən sonra məşq ilə başlaya bilər. Ümumilikdə yeniyetmələrə keçid yaşında ağır idman növü ilə məşğul olmamaq tövsiyə edilir. Oğlanlar meyillidirlər yetkinlik dövründə 15 yaşda, 14 yaşda çiyin hissəni daha da genişləndirmək üzərində təlimə gedirlər. Biz bilirik ki, həm diafragma, həm ürək eninə zoraqlı əzələdir. Onlar kürəyi enləndirmək üçün, daha görünüşdə daha gözəl görünmək üçün 14, 15, 16 yaşında daha çox fitnessə, pilatesə gedirlər, əzələləri şişirtmək üçün ağır idman növünə gedirlər. Bunlar olmaz, bunlar qəti qadağandır. Bugün hətta sosial şəbəkələrdə idman videolarını izləyərək zallarda məşq edənlər də var. Onlar bu məsləhəti verənlərin idman sahəsindəki təcrübəsini bilmədən kör təbii bu təlimlərə qoşulurlar. Bu da sadalanan təhlükələrə səbəb ola bilir. Ona görə də həkimin müsbət rəyindən sonra idmana başlamalı, peşəkar məşqçilərin tövsiyələrinə uyğun hərəkət etməliyik. Əks halda risklər qaçılmazdır. Ələkbər Salih, Emin Tağıyev, Teleser.